Salam dostlar, salam əziz qardaş və bacılar. Necəsiz? Ümid edirəm ki, yaxşısınız və yaxud yaxşı olmağa neyinirsiniz, çalışırsınız. Bəli, görürəm ki, çox mənim üçün darıxmışdınız dünənki videomdan sonra. Nə qədər mənim WhatsApp zənglərim oldu, nə qədər yazılarım oldu, insanlar darıxmışdılar, suallarını verirlər açıq aydın. Böyük məmnuniyyətlə mən hər bir sualın detallarına qədər cavab verirəm. Bəziləri kimi simit deyiləm, yəni bildiklərimi paylaşıram, məsləhət verirəm, sözsüz. Amma mənim əzizlərim, bu məsləhətlə və yaxud hansısa bir simptomu siz məndən paylaşırsınız və mən o simptomları xırdalıqlarına gedirəm, siz rahatlaşırsınız. Bu sağalma metodu deyil. Anlatabildim mi mənim əzizlərim? Çünki simptom belə bir şeydir ki, simptom mənim acığıma gəlir də. Bu xəstələr həmişə bilirlər mənim xəsiyyətimi. Həmişə mənə zəng vurub və yaxud səs atırlar ki, doktor bu simptom oldu filan. Bilirəm, narahatdırlar, simptom tanış deyil deyə. Təşviş həyəcanı yaşayırlar, panikanı yaşayırlar, amma mən hər şeyi sizə başa salıram ki, nədən baş verir, nəyə görədir bu, əgər travmadansa, travma nəyə görədir, travma sonra nə baş verir, hansı depressiya, hansı stres yaşayırsınız, nəyə görə yaşayırsınız və yaxud endogen xəstəliyidirsə, bunu necə idarə eləmək olar? Bu sağalırmı, sağalmırmı? Anlatabildim? Bunlar hamısını demişəm. Simptomları da detallarıca demişəm. Mən indi hər bir simptomu axı sizə burada izah eləyə bilmərəm. Siz indi ona görə təzə simptom olanda narahat olursunuz, müraciət edirsiniz ki, aha bu. Amma mən sizə ümumi deyirəm ki, bu simptomlar milyard dənədir. Bax, adi qaşınmadan tutmuş. Görəcəksiniz ki, dəhşət dərəcədə qaşınırsınız. Dəhşət də, yəni bu allergiya da deyil. Heç bir şey yoxdur bədəninizdə. Allergiya da deyil, heç bir şey deyil də. Diazalin də içəcəksiniz, nə bilim, nə də içəcək. Görəcəksiniz, xeyri yoxdur da, qardaş, dözə bilmirsiniz. Dəhşət qaşınırsınız. Dərhal girəcəksiniz Google-yə. Bu arada işıqsız oturmuşam, tənbəllik elədim, gedim, yandırım. Sırazı girəcəksiniz Google-yə ki, qaşınma bu dərəcədə filan nə, allergik görəcəksiniz orada və ən əsas qaraciyər problemi. Qaraciyər əgər funksiyasını itirmək üzrədirsə, bu simptomlardan biridir, qaşınma. Və nə olacaq? Qorxuya düşəcəksiniz, tamam mı? Ona görə də mən bunu bu başdan sizə deyirəm ki, simptom milyard dənədir, anlatabildim mi? Və nə etmək lazımdır ki, qorxmayasınız, bunu düzgün qarşılayasınız və nə qədər gözləməlisiniz, nə etməlisiniz, dərhal panikaya düşməyəsiniz və adrenalin toruna düşməyəsiniz deyə nə etmək lazımdır? Bunları mən sizə hamısını izah edirəm. Siz simptom sədalamakla, simptomları mənə deməklə və mən simptomları sizə izah eləməklə bu müvəqqəti rahatlıq verər. Bu, siz mənim sözümü bilirsiniz, bu smart xəstəliyidir. Mən bu xəstəliyin adını smart qoymuşam. Ağıllı xəstəliyidir. Anlatabildim mi? Nə qədər çox ağıllı insan olsa, o qədər də simptom çox yaşayacaq. Nə qədər ağıl çox olsa, nə qədər düşünsə, götür-qoy eləsə, o qədər də təşviş, həyəcan yaşayacaq. Tamam mı? O tüpoy adamlar dünya aləm vezinədir, yəni soyulqanlıdır. O başqadır, amma nevrozlarda elə deyil, nevrozlar həssas olurlar və çox düşünürlər, çox ağıllarını işlədirlər. Söhbət ali təhsildən zatdan gelmir. Ali təhsil sizin, yəni, oxumamısınız deyə onu çox səhv eləmişsiniz. Nevrozlardan çox qəşəng mütəxəssislər çıxır, yadınızda saxlayın. Ümumiyyətlə, gözəl sənətkar. Mənim 5-6 dənə sənətim var. Hamısından da istifadə edirəm, amma heç birini atmıram. Hobbimdir də mənim xoşum gəlir.
Əvvəldən beynimi o cür öyrənmişəm. Yəni insan nə qədər belə çalışsa, o qədər də bu simptomlardan uzaq olar, bu düşüncələrdən uzaq olar. Ağlınızı yönəldəcəksiniz lazım olan şeylərə. Lazımsız şeylərə yox. Oturum mən bütün günü. Nevroz ümumiyyətlə nədir? Nevroz qorxudan yaranmır. Çoxları elə bilir ki, tək qorxudur səbəb. Yox, qorxu sonradan səbəb olur. Əsas məsuliyyətli olmaqdan yaranır. Hər şeyə məsuliyyət daşıyırsınız. Mən övladıma belə olmalıyam, yaxşı ata olmalıyam, yaxşı nümunəli ana olmalıyam və yaxud mən yaxşı qonşu olmalıyam, mən yaxşı qardaş olmalıyam, mən yaxşı bacı olmalıyam, mən yaxşı həyat yoldaşı olmalıyam, mən nə bilim belə olmalıyam, mənə hamı tərifləmir, mən yaxşı insan olmalıyam, mən bu səhvləri eləməməliyəm, bu nə bilim nə elə, o qədər məsuliyyət daşıyırsınız, üzərinizə qoyursunuz ki, spros yaradırsınız da, özünüzə spros qoyursunuz. Yəni, özünüzə o qədər tələblər qoyursunuz ki, beyin ona dözmür. Anlatabildim mi? O qorxu sonradır. Qorxu sonraki mərhələlərdir. Anlatabildim mi? Və yaxud travma alırsınız. Deyirsiniz ki, mən avariyaya düşdüm, orada travma aldım. Heç özünüz də bilmirsiniz o travma nədir. Travmanı o an yaşamısınız. Və niyə nevroz olmuşsunuz? Qorxudan nevroz olmuşsunuz, qorxudan elə şəkər olaydınız da, qorxudan xərçəng olaydınız, qorxudan infarkt olaydınız. Niyə nevroz olursunuz? Yenə də travma odur ki, travmanı həmən anı aldınız, sonraki mərhələlərdə siz o hadisəni yenidən yaşamamaq qorxusunu yaşayırsınız. Məhz o hadisəni yenidən yaşamamaq qorxusu burada qalır. Amma o asozunlu olmur. Tutalım, siz avariyaya düşmüşsünüz, oldu qutardı, çıldağa da gelmişsiniz, nə bileyim, 5 aydan sonra rast nevroz oldum. Nədən o avariyaya düşmüşdüm? Ondan oldum. Səbəb odur. Amma beyin nə istəyir sizdən? Beyin qoruma funksiyasını. Çünki siz beyninizdə onu zafiksirət eləmişsiniz, anlatabildim mi? Sonra o səbəb qalır, asozunlu olmur və keçirsiniz, nə bilim, nevrozun dərinliyinə. O simptom, bu simptom, o baş ağrı, bu sıxıntı, o nə bilim nə, getdi, paşlo payexlo. Anlatabildim mi? Amma beyin o deyil, onu istəmir sizdən. O sizi o hadisə oldu ya, ondan qorumaq üçün çalışır. Ki o hadisəni yaşamayasınız. Çünki onu zafiksirət eləyib. Tamam mı? Hər şeyin səbəbləri var. Nevrozun ümumiyyətlə, bilirsiniz nə qədər detalları var. Dəhşət xırdalıqları var. Buna görə gərək burada Google, nə bilim, aralara girirsiniz, oxuyursınuz, neyinirsiniz, ona qulaq asırsınız, buna qalan bu professora filana. Çox oxumaq lazımdır mənim əzizlərim. Ümumiyyətlə, bunu bilmək üçün gərək bunun mütəxəssis olasan. Yəni, mən nevrozam və vəssalam, mən panikanın qabağını ala bildimsə, bundan sonra hamısına kömək eləyə bilərəm. Bu nevrozun 99%-nin xüsusiyyəti belədir. Amma bilmir axı nevroz nə olan şeydir. Nevroz tək panik atak ümumiyyətlə xəstəlik deyil. Panik atakla mənə yaxınlaşanlar, mən ümumiyyətlə, nə bilim onu, mən mətəl qalıram elə adamlara. Nevroz o deyil. Təşviş həyəcanının o qədər növləri var, o qədər detalları var. Məsələn, Ginrizovunlu təşviş həyəcan var. Ginrizovunlu. Ona deyirlər, sizdə necə idi o? Ginrizovunlu anksiyeta. Siz bilirsiniz də o sözü. Anksiyeta. Nədir? Vrodi hər şey yaxşıdır, amma elə həyəcanlıyam. Elə bil nəsə olacaq. Anlatabildim mi? O nədən də bilirsiniz? Çünki beyni gözləmə funksiyasında saxlayırsınız. Açıqovu daçik deyirlər, onlara aktiv saxlamışsınız. Anlatabildim mi? Ta ki o sönməsə,
Siz elə o təşviş həyəcanla yaşayacaqsınız. Elə qorxacaqsınız, elə nəsə olacaq. Aha, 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 elə belə. Beyin də mütləq səbəb tapmalıdır. Mütləq. Ya 20 ilin söhbətin gətirib çıxardacaq ortalığa, ya nə bilim bir dənə simptom atacaq ortalığa, təzə bir dənə simptom. O da bicdir. Elə simptom atır ki, sizə tanış olmasın. Eyni simptomlar olur. Axırda bir dənə elə bir simptom verir ki, siz deyirsiniz ki, yo, bu nevrozun işi ola bilməz. Nevroz yəni belə şey eləyə bilər. Tez girirsiniz Google-yə, görürsünüz, filan xəstəlik. Düşdünüz təkərə. Nə etmək lazımdır? Gecə saat 3-də Zaur müəllimə zəng vuraq. Anlatabildim mi? Yer üzündə elə bir simptom yoxdur da. Yəni mən dünya forumunda iştirak eləmişəm. Mənim əzizlərim, orada Amerikadan da var idi, MDB ölkələrindən, yəni MDB ölkələri deyəndə bilirsiniz də, Rusiyadır, Qazaxıstandır, Özbekistandır, Tacikistandır və s. Erməni də var orada, nə bilim, hər yerdən, xariclər, Almaniyadan, oradan, buradan və biz orada danışırıq. Daha doğrusu danışırdıq o vaxtlar. Mən elə bir simptoma rast gəlmədim. Yəni elə bir nevroza rast gəlmədim ki, o danışsın öz həyatını. Yəni orada hamı özündən danışırdı da. Elə bir simptom desin ki, o mənə tanış gəlməsin. Bircə histerik nevrozdan başqa. Histerik nevroz qadınlarda olur. O nevroz vəbşə şeydir. Mən onu nevroz saymıram. Onlar biz olurlar. Özlərini yazıq, elə ağlayırlar, ona histerik nevroz deyirlər. Onlarda bir dənə nə olur? Ürək getmə olur. Ürək getmir, onlar bu eşidirlər zat, bir dənə özlərinin belə də gözləri yumulub, hər şey eşidirlər amma. Anlatabildim mi? O da nədəndir? Bu insanlar o qədər vнимание istəyirlər. Ərlərindən, bəşəriyyətdən, ətrafdan. Bu insanlar çox egoist olur. Elə istəyirlər ki, qaynanasının buna yazılı gəlsin, uşaqların buna yazılı gəlsin, hamı desin bu nə gözəl insandır, əri elə bunu əssin bunun üstündə filan. Onlarda belə bir manyovrlar var. Anlatabildim mi? Və o qədər bunlar o həyatı yaşayırlar ki, artıq özləri də özlərinə yazılı gəlir. Onlara mən aferist nevroz deyirəm valla, histerik nevrozlar. Ən çox qadınlarda olur deyə məndə olmayıb belə şey. Açığı. Onlar yəni özlərini siz necə ən bədbəxt, ay yazıqam mən, xəstə, ay mən kimsin, mən görürsünüz deyir, qaynana mənim o bir gəlin çox məni istəmir. Ərim deyəsən gəzir, nəsə mənə soğuk vнимание verir, uşaq nə bilim filan. Bu ancaq, işi gücü ancaq özünə cəlb eləməkdir cəmaatı. Anlatabildim mi? Görmürsünüz elə şeylər, buralarını deşirlər, qulağında buradan bura kimi deşik açırlar qadınlar. O elə belə deyil ki. O nevrozun bir əlamətidir. Onlar cəlb eləmək üçün, millət gərək hamı buna baxsın, vнимание bunda olsun, tamam mı? Bu diqqət mərkəzində olsun. O özü bir xəstəlikdir. Və onlarda o xüsusiyyətlər var. Otururlar, ağlayırlar. Özlərini elə yazıq aparırlar. Özlərini nasıl da öyle deyirsən, niyə ağlayırsan? Özü də bilmir, niyə ağlayır. Prosta ağlayır. Qəribədir, düzdür. Var elə xəstələr. Bir dilizasiya, depersonalizasiyadır. Ağır xəstəlikdir bu, düzdür. Ondan çıxmaq da çətindir. Ən ağırı major depresiyadır. Yəni bunu yaşayırsınız, gəlirsiniz major depresiyaya. O zaman sizə artıq həm psixiatr lazımdır, həm psixoterapevt lazımdır, həm psixoloq lazımdır, həm farmaterapiya lazımdır, hamısı lazımdır. Anlatabildim mi? O ağır məsələdir. Hətta psixoloqların özləri major depresiyanı yaşaya bilirlər. Yəni faktımız var, Azərbaycanda olub.
Amma nevrozlar major depressiya birdən-birə düşmürlər mənim əzizlərim. Anlatabildim mi? Çünki major depressiyanı yaşayan insanlar həyatın məsələlərin depressiyasını yaşayırlar. Məsələn, xəstəsi var, ən çox istədiyi adamı itirirlər, ondan barışmırlar və yaxud ən çox istədiyi sənət məsələn itirirlər, ya elə bir xəstəlik tutur ki, ondan barışmırlar. Belə bir hallarda major depressiya yaranır və onlar artıq oradan çıxmağa yəni şans yoxdur. Ancaq müdaxilə lazımdır, o da illər lazımdır ona. Tamam mı? Nevroza aidiyyəti yoxdur, yenə deyirəm sizə. Nevroz çünki nəyə görə? Nevroz ancaq və ancaq fikri, zikri özündədir. Ancaq və ancaq. Bir də çalışın mənim əzizlərim. Baxın, görürsünüz, panik yaşayırsınız da, düzdür. Panik elə vaxt olur ki, 2-3 gün çəkir. O dilləri 10 dəqiqə, 10 dəqiqə paniki, adrenalini yaşaya bilərsən. Adrenalini atanda o taxikardiya filan, bəsməkan, çırpınmalar, zatlar yer tapa bilmişsiniz özünüzə. O 10 dəqiqədən artıq olmur, amma onun havası, qorxusu filanı, onu 1-2-3 gün yaşamaq mümkündür, yəni yaşayırsınız. O zaman görürsünüz də nə çətinlik çəkirsiniz. Yuxu qaçır, nə bilim, dünyanın bütün fikirləri gələcək beyninizə. Bütün belə uşaqlıqda neynəmsiz, o neynəmsiz, bu qonşu ilə necə dalaşdınız, bu qohuma nə demirsiniz, ona necə şillə atmışsınız, buna gərək bunu eləməyəydim, yəqin hamısının məndən zəhləsi gedir, nə bilim, mən günahkaram, mən Allah deyəsən özü belə cəzalandırıb, gedir də bu diskonçami. Başa düşdünüz? Əslində mənasız şeydir, insan özü üçün yaşamalıdır. Mənim heç vecimə də deyir, nə bilim, qonşum mənə nə dedi, filan kəs qohumum mənə nə dedi. Mən həyata onlar üçün gəlməmişəm, mən özüm üçün gəlmişəm, mənim əzizlərim. Mən öz həyatımı yaşamalıyam, necə mənə rahatdır. Sizə də onu tövsiyə edirəm. Can itirəndən sonra, yəni, can ki ağrıyır, baxın, nə övlad, nə arvad, nə uşaq, nə o birisi, nə bu birisi, bir dənə ana sənin üçün narahat ola bilər. Bunu yadınızda saxlayın. Heç atanın da o qədər vecin olmur. Can candan ayrıdır. Heç kəs qapınızı döyüb deməyəcək ki, qardaş, sən işləmirsən, gəl bu 5 manatı və yaxud sən necə oldu belə xəstələn, heç kəsin vecinə deyil. Ümumiyyətlə, heç xəstələnmə, büdürə yıxıl, belə, nəsə, ailəndə bir dənə problem olsun və yaxud nəsə də imkansız ol, yəni nəsə ol, vəsə. O ağıllı adamlar var idi, yanınızda sənə şeylər verirdilər, məsləhətlər verirdilər. Heç birini görməyəcəksin yanınızda. Heç birini. Yəni, bu həyat təcrübəmizdən iləri gələn bir şeylərdir. Ona görə də özünüz üçün yaşayın, anlatabildim mi? Yəni, o deməyim odur ki, o panikanı ki yaşadınız, o ağrıları ki çəkdiniz, siz bunları hamısını görürsünüz, o qədər fikirlər gəlir, o qədər filanlar, o qədər əziyyət çəkirsiniz 2-3 gün, sonra bıraxır sizi. Bıraxır, aha, neyinirsiniz? Başlayırsınız. Filan borc. Uşaq dərsi belə eləmədi filan. Uşağın toyunu necə eləyəcəm, qızılını necə eləyəcəm, bu qızı necə verəcəm, bunun cehizi necə olacaq, başlayırsınız bunları yığmağa. Bekarçılıqdandır, beyniniz öyrəşib, ancaq belə problem rişat eləmək üçün də elə bil bu baş. Anlatabildim mi? Yönəldirsiniz o yana. Nə olur? Axı sizdə mərkəzi sinir sistemi pozuldur, həssasdır. Siz bir həftə özünüzü yaxşı hiss eləyirsiniz, yaxşısınız. Məişət problemlərini beyninizdə götürüb eləyirsiniz və neyinirsiniz? Sinir sistemini yorursunuz. Bir həftədən sonra eyni tipaj, eyni problem düşdünüz. Panik. Eyni simptomlar, eyni şey, uzandınız yüz qibləyə, ölürəm. Anlatabildim mi? Bəs bunu eləməyin, mənim əzizlərim, özünüz üçün yaşayın. Bıraxın bunu həyatın axarına. Heç kəsin uşağı ortalıqda qalmayıb. Hətta sən də öl,
Nə bilim uşağın atası da ölsün, sən də öl, nə bilim hamısı ölsün, qırılsın. O uşaq onsuz da böyüyəcək də, nə bilim evlənəcək də, yaşayacaq da, milyoner də ola biləcək. Az görməmişik də belə bir adamları. Xoşbəxt olacaq. Heç kəs ortalıqda qalmayıb. Düşünməyin elə şeylər. Sizə olmaz, ay nevrozlar. Olmaz. Siz bunları götür-qoy eləyirsiniz. Siz naqruska verdiniz beyinə. İndi ön seans verirəm bir nəfərə. Deməli, indi bir ay limitsiz seansımız var da, ödənişini eləyib, bir ay hər gün limitsiz seans verə bilərəm, texnikalar verirəm. Mən insana baxıb verirəm də bunu. Baxıram ki, bunun qavrama funksiyası nədir? Ona demirəm, mən test götürəndə bilirəm konsultasiyada. O şimdi texnikaları atıram, tutalım 10 dənə texnika. Bunu şur altına yeritməlidir axı. 2 gün ara vermək istəyirəm də indi buna. Baxıram axı, yaşı var, zeyn baxımından zəifdir. Doktor nə oldu, doktor nə oldu, doktor nə oldu, doktor atda. Sonra başladı mənə şikayət eləməyə, yata bilmirəm. Doktor beyin yatmır, dayanmır, elə işləyir. Deyirəm ki, görürsünüz xanım. Siz elə bilirsiniz ki, mənim yadımdan çıxır bu seans. Mən bilirəm kimə haçan vermək lazımdır, kim ciddi yanaşır, kim ciddi yanaşmır. Mən bunların hamısına fikir verirəm. Hamısına. Niyə belədir? Çünki siz məndən o qədər istəyirsiniz, yığırsınız, bir dəfəlikdir, o acgöz kimi pul vermişəm, qoy bunu eləyim. Bu belə deyil. Belə işləmir bu. Bunu yığırsınız, beyin error verir. Onsuz da xarab idi. Vapşı siz onu xarab elədiniz. Oradan da melatonin blokada düşdü, yuxu qaçdı. Beyində dayanmır. Elə işləməklədir. Dedim, xanım 2 gün möhlət ver, 2 gün ara buraxaq, 3 gün ara buraxaq. Heç nə təkrarlamayın, eləməyin. Eləmədi, yuxu düzəldi. Deyirəm, görürsünüz, sizə deyəndə siz inanmırsınız. Elə bilirsiniz ki, mənim üçün nə var, bir gündə mən sizə 10 seans ataram. Axı bilirəm, siz onu qaldıra bilməyəcəksiniz. Çətindir, çox çətindir. Elələri var, yarı yolda da, elələri var, ağlayır deyə. Gəlin var idi, ağlayırdı ki, mən bunu eləyə bilmirəm. Gücüm çatmır. Elə xəstələr var, mən proqramı atıram, deyirəm, bunları yaz, əzbərlə. Deyir, mənim vaxtım yoxdur. Və yaxud mən yaza bilmirəm. Mənim oxumağa səbrim çatmır. İndi bunu həkim neynəsin? Sonra da gedirsiniz orada, burada deyirsiniz ki, filan həkim pisdir, olmuşam. Filan həkim bacarmır, olmuşam. Bəs niyə özünüzdə günah axtarmırsınız? Çox şeylər var, çox səhərə kimi danışa bilərəm. Özüm bu qədər danışıram ki, siz oturasınız, əsl nevrozlar, mən bilirəm ki, uzun videolara baxdıqca əz alırlar. O, elə belə adamlara bu sərf eləmir, yəni baxa bilməzlər belə şeyə. Səbirləri çatmaz. Anlatabildim mi? Çox yüklənməyin, çox beyninizi yormayın. Nə bilim, məişət problemlərini buraxın da, hamı əziyyət çəkir, hamısının krediti var, sizin 1000 manat kreditiniz var məsəl üçün, özünüzə görə. Mənim 150 bin kreditim var. Obursının 1 milyon krediti var. Hərəsinin özünə görə, öz gördüyü işlərə görə kreditləri var. İndi neyniyək? Hamımız özümüzü öldürək, hamımız özümüzü asaq. Bütün dünya əziyyət çəkir. Dünya şeylərinə baxın, dünya gedişatına baxın, siyasətlə bir maraqlanın, iqtisadiyyatla ən sevimli sahibi, iqtisadiyyatçı deyiləm mən, amma çox xoş deyirəm, tarixi, iqtisadiyyatı, ekonomikanı da. Hər kəs evinin iqtisadiyyatçısı olmalıdır, yaxşı yaşamaq üçün. Onu bacarmasınız, sizin yaşayışınız sıfır. Borcunuz olacaq elə çatmayacaq, elə nəsə probleminiz var. Anlatabildim mi?
Ona görə də düzgün yaşamağı bacarın. Nevrozsun ən əsas. Nevroz onsuz da suyu da içəndə piliyə içir. Mən bilirəm, əminəm buna. Bəzən görürsən ki, şadlığına da şiddiyə eləyir, sonra onun acısını çəkir. Anlatabildim mi? Yoldaşı ilə problem yaşayır. Düşünür ki, məni bu başa düşmür, bu hoşum, mən boşansam rahatlaşaram. Və psixoloqa müraciət edir. Dəfələrlə belələrini mən görmüşəm. Psixoloq təbii ki, ona məsləhət görəcək ki, canını qutar. Amma düşünmür ki, bu insan nevrozdur. O depressiv adamlar, stres yaşayan insanlar gedib yaxınlaşa bilər, məişət problemləri, ailə problemlərini, psixoloq onu həll eləyə bilər, yol göstərə bilər, o boşanar və onunla da qutarar. Amma nevrozsun bu işləmir. Götürürlər onlara boşanma şeyini verirlər. Qardaş, bu ərlə problem yaşayır, boşansa 2-3 qat problem yaşayacaq. Bunu mən sizə deyirəm. Heyfslənəcək, nə bilim, gah hissələnəcək, gah, nə bilim, cürbəcür şeylər olacaq, gah darxacaq, gah min dənə əqsab olacaq. Nevrozsun deyil bu şeylər. Nevrozun bir dənə barmağı cızılır, o əlləşir ki, orada iz qalmasın. Təmiz olmalıdır bura. O iz qalsa narahat olur. Telefon işlədirsən, telefonu necə quraşdırmısan, proqramları zadı. O elə olmalıdır. O birdən dəyişirsə, bu nasrenisi korlanır ki, bu mənim telefonum oldu. Düzgün olmadı nəticə. Mən bunu belə qoymuşdum, bu proqramları ardıcıl. İndi bunlar oldu bu cürlə. Ona qədər var insanlar narahat olur, nevrozlar. Boşanmaq nədir? Səhv. Niyə siz ona öyrətmirsiniz ki, davranışınızı dəyişin, baxışınızı dəyişin, qəbul etməni dəyişin, belə şeyləri dəyişin, yanaşmaları dəyişin. Birbaşa, incitdi sənə boşan. Canlı çöldən tapmamısan ki, sən bir dəfə gəlmişsən dünyaya, nə bilim, psixoloqların şeydir də bu. Bədbəxt elədilər səni. Eləməyin belə səhvlər. Mənə ailə var idi, qaynanası ilə zadı ilə düz gəlmirdi. Bu o yerə çatıb ki, indi təbii ki, bunun yoldaşı da anasının tərəfini tutmalıdır. İndi yaxşı, pis ananın tərəfini tutarlar da. Bu boşanmağa çatıb. İndi psixoloqlar buna məsləhət veriblər ki, boşan. Nəsə gəldi, düşdü əlimə, biraz danışdıq və mən bunun davranışlarını başladım dəyişməyə. Görürəm ki, qadının özündə problemlər çoxdur. İndi onun özünə demirəm, amma detallar var orada. Və başladım onlarla işləməyə, hiləli ilə. İndi o adam qaynanası onun altına maşını alıb qoyub. İşə qoymurlar, işə düzəldiblər onu. Kefdərlər. İndiyənə kimi mənə çox sağ ol deyir. Siz psixoloqlar baxırsınız bu insana, səni incitdilər, sən qadınsan, sən mütləq özü qorumalısan, sən beləsən, sən eləsən, giz-giz şeyləri dedilər, insanı bədbəxt elədilər. Axı, bunun həyatı qabaqdadır, bunun uşaqları var. Siz bir araşdırın, görün, bəlkə bu qadının özündə problemlər var. Mən axı hiss eləyirəm. Mən biraz dindirəm, görürəm ki, qadın elə xırdalıqlar var ki, bu insan düz baxmır ona. Bu tam başqa aləmdədir. Ona görə də problemlər yaşayır. Davranışlar dəyişilməlidir, hamısı dəyişilməlidir.
Sonra görürsünüz necə effektiv olur. Ona görə də şey eləməyin. Nə bilim, beyninizə nə girdi, canımı qurtarım, hə. Ondandırsa, budursa məni narahat eləyən, mən bundan canımı qutarsam, mən sağalaram deyə belə bir şey yoxdur. Onu qəbul edin. Ona baxışınızı dəyişin. Ona yanaşmanı dəyişin. Ən gözəl metod budur. İzbavitçi olmayın o şeydən, yəni onun ondan qırılım qutarsın, elə olmur. Daha acılı çəkəcəksiniz. O qədər belə səhv eləyənlər var. Hardan başladıq, gəldik, çıxdıq bu mövzuya. Çünki o qədər bu axır vaxtlar belə mövzularla işləyirəm. Yəni gəlib çıxıram belə şeylərə. Tak что, ümumiyyətlə, həyatda elə bir problemlər var ki, biraz açıq gözlə siz onları görə bilmirsiniz. O qədər qapanmışsınız özünüzə, baxa bilmirsiniz. Allah Teala sizə o qədər nümunələr göndəriblər, əlacsız insanlar göndəriblər. Siz onları görmürsünüz, siz ancaq öz probleminizi görürsünüz. Hansı ki, o problemlərin içində 0 dərəcədədir. Mənə görə vahşi. Mən nevrozları ümumiyyətlə elə bil ki, bekar adam kimi tanıyıram mən onları. Elə bil heç bir işi gücü yoxdur, bekardır, oturub ancaq özünü araşdırır orada. Nəyə lazımdır bu? Ömrünüzü başa verirsiniz belə şeylərlə. Anlatabildim mi? Yaxşı şeyləri fikirləşin, yaxşı hərəkətlər edin, başqa şeylərə yönəldin ağlınızı, görün nələr siz bacararsınız. Nevrozun bacarmadığı iş yoxdur. Hər şey var. Prosta şey var, özgüvən yoxdur axı, yox, mən onu bacarmaram. Yox, eləyə bilmərəm onu. Odur sizi yıxan. Sizi yıxan ancaq yanlış düşüncələr. Siz düzgün düşünsəniz, düzgün raşifravat eləsəniz, heç vaxt nevroz olmarsınız. Deyirlər ki, oturmuşdum, valla bu çox pis xəstəlikdir, oturmuşdum, birdən-birə pisləşdim. Bu birdən-birə olmur, ay baş üzə dönün. Gicdir bu nevroz gəlsin, birdən-birə səni tutsun, panik versin. Asozunlu deyil də, bayaq dediyim kimi, yaxşısınız, özünüzü yaxşı hiss edirsiniz, başlayırsınız başqa problemləri fikirləşmək. Çünki beyin öyrəşib problem həll eləməyi. Öyrəşdirmişsiniz elə. Bekar saxlamırsınız beyninizi. Başlayırsınız başqa şeyləri, nə bilim, qonşunun ölüsünü fikirləşməyə, filan kəs xəstəsini fikirləşməyə, nə bilim, gizli şeylər fikirləşməyə, beyni yorursunuz, günlərin də bir gün oturmuş evdə daranq pisləşdi. Vəziyyət xarab oldu. Sonra atırsınız nevrozun boyuna ki, bu nə pis xəstəliymiş. Oturan yerdə məni tutur. Belə olmur. Dərhal araşdırın ki, mən neynəmişəm, mən bu bir həftəni necə yaşadım, nə düşündüm, nə əməl elədim, nə hərəkət elədim. Onu düşünün də, niyə oturmuşsunuz infarkt, insult, zırt-pırt, nə gəldi fikirləşirsiniz. Google-də saatlarla nəyə lazımdır, indi də çatmat çıxıb onlara yazırsınız. Bir şey ki, bu çatdır, bu sizə düz məlumat verə bilər, o ümumi Google-dən, oradan, buradan mənbəylərdən götürür, verir sizə. Onun ağlı yoxdur, bir şey yoxdur. Onu elə düzəldiblər ki, mənbəylərdən götürür, gətirir, qoyur qabağınıza. Google-nin elə bir ki, biraz güclü formasıdır. Google, məsələn, ümumi Google-yə yüklənmiş informasiyaları ötürür, amma bu ümumi internetdə bütün, məsələn, informasiyaları hər mənbəylərdən götürüb gətirə bilir. Başa düşdünüz məni? Siz də elə bilirsiniz, bu nə çox bilir. Onda elə cəmaat işləməz, heç nə eləməz, oxumaz, elə götürər, orada məktəb bitirər, orada hər şeyin dərsini əldə eləyər. Dərsə niyə geçsin, hazırlığa niyə geçsin? Mən o ChatGPT-də bildiyinizdə, yəni, çünki nəyə görə bu son momentlər xəstələr, mənə ChatGPT dedi ki,
filan şey filandır, diaqnoz qoyub güya buna ChatGPT. Mən o qədər o ChatGPT-lərə elə suallar vermişəm ki, səhv tutmuşam ondan. Çox səhvlər eləyir o. Google-dən hələ vəbşə danışmıram. Google-yə lüboy bir insan, mən özüm də lap tupoy olum. Hə, bir dənə beynimə yuxuda nəsə gördüm, götürüb Google-yə yerləşdirdim, vəssalam. Sən də ağıllısan, girdin, nəsə araşdırma, çıxdı qabağa, qorxdun. Bu belə işləyir. Kimin ağlına nə girir, Google-yə eləyir də, yerləşdirir. ChatGPT də mənbəylərdən götürür, düzdür, gətirir, atır ora. O ağlı yoxdur ki, o durub özü düşünüb sənə demir ki onları. Anlatabildim mi? Tak что 36 dəqiqədir danışıram, yenə danışardım. Prosta oturdum sizlə dərdləşdim, elə belə söhbət elədim sizlə. Gedişatdan, nevrozun gedişatından, bir-iki detalından bölüşdüm sizlə. Belə yaxşı olar ki, siz sual verəsiniz, mən o sualın elə bir həmən mövzuda siz üçün videolar çəkim, daha yaxşı olsun da, faydalansın cəmaat. Yoxsa mən özümdən biliyorsunuz, təkrarlar da ola bilər, anlatabildim mi? Tak что özünüzə yaxşı baxın, özünüzdən müğayət olun. Nə sualınız olsa 24 saat qulluğunuzdayım. Bu arada bizim kampanyalarımız var, paketlərimiz var. Nə qədər kampaniyadır, faydalanın. Sizə çox faydası olacaq. Anlatabildim mi? Özünüzə yaxşı baxın, sağ olun.